Salam, hər vaxtınız xeyir olsun hörmətli futbol azarkeşləri. Bugün Gol TV'de AFFA U12 Ligası 20. turun görüşü Ulduz Flaqman karşılaşır. Ümid edirik ki, hər iki komanda bugün gözəl futbolla yadda qalacaq. Komandaların heyətləri ilə tanış olaq ilk növbədə Flaqmandan. Qapıda 1 Əli Nəcəfli, 2 Ziya Ələsgərov, 3 Əli Cəfər Əzizov, 10 Emin Kazımov, 11 Bəxtiyar Bayramlı, 14 Əli Ələsgərov, 15 Müşfiq Şirəliyev, 22 Elay Kəlbiyev, 66 Məhəmməd Vəlizadə, baş məşqçi Ramin Mansurov. Ulduzda qapıda 12 Əbdülxaliq İbrahimli, 5 Hüseyin Süleymanlı, 7 Tunar Əliyev, 8 Yüzarsif Əskərli, 9 Hüseyin Dalivalov, 11 Fərahim Kazımlı, 13 Kapitan Cahit İsmailov, 14 Raul Həsənov, 15 Muhammed Məhərrəmli, baş məşqçi Şahin Şükürov. Raul topun meydandan çıxmasına imkan vermir və out. Hüseyin topu oyuna daxil edəcək. Komandanın 5 nömrəli oyuncusu Raul yenidən Hüseyin içəriyə doğru. Ötürmə Tunar istiqamətini, amma topa toxunmaq mümkün olmur. Olur, amma təhlükəli alınmır. Hakim bildirir ki, qapıdan zərbə ilə top oyuna daxil edilməlidir. Əli başlayır. Ulduzun realdə pressingi vardı, amma Məhəmməd Vəlizadənin sürətini işə salır ona qarşı. Rəqibin 16 nömrəli, 15 nömrəli oyuncusu Muhammed mübarizə apardı və içəriyə ötürmə Əbdülxaliq topun qarşısını kəsir. Fərahim Kazımlı. Outdan. Hüseyin bir dəqiqəni keçdi içəriyə doğru. Ötürməkdir. Məhəmməd. Sürətli top meydanı tərk eləmədi Məhəmməd Vəlizadə. Burada nə etdi, amma Əbdülxaliq daha gözəl netli topu uzaqlaşdırır. Bir anlıq bizə Beyli xatırlatdı. Məhəmməd Vəlizadə bu sürəti ilə El Clasico Real Madrid Barcelona görüşündə belə bir epizod baş vermişdi. Fərahim içəriyə yerli ötürmə, qapıya zərbə. Qapıcı Əli yaxşı oynayır. Yaxın məsafədə endirilmiş zərbədir. Hüseyndən daha bir zərbə. Bu dəfə də Əli Nəcəfli əlcəklərini işə salır. Hər iki zərbənin qarşısını kəsir. Ələsgərov top oyuna daxil etdi. Sol cinaha doğru ötürmə. Məhəmməd Vəlizadə onu meydanın istənilən nöqtəsində görmək mümkün. Məhəmməd və indi hakimə etirazdır və penalti təyin olunur. Ona qarşı rəqibin oyuncusu formasından tutub dartırdı. Məhəmməd Vəlizadə isə mübarizəni dayandırır. Hakim qapıya penalti təyin edir. Ulduz oyuncularının etirazı var, amma bu etirazlar heç nəyi dəyişməyəcək. Hakim artıq penalti qərarı verib. Topun gerisində kim olacaq? Bu da maraqlı suallardan biridir. Kapitan hakimlə epizodu müzakirə edir. Hakimlikdən söhbət düşmüşən hakimləri isə təqdim edirəm. Nahid Xasiyev və Elmar Əliyevdir. Penaltini isə 10 nömrəli oyuncu Emin Kazımov yerinə yetirəcək. Sol ayağı ilə qapıya zərbə vurmağa hazırlaşır. Hakim icazə verir qapıya. Zərbə və top qapıya daxil olur. Flaqman hesabı açır. 10 nömrə Məhəmməd Vəlizadəyə qarşı qayda pozulmuşdur. Penaltini isə Emin Kazımov dəqiq zərbə ilə tamamlayır. Soyuqqanlı şəkildə vurduğu bu qolu qeyd edir. Hüseyin altdan top oyuna daxil edir. Bəxtiyar geriyə ötürmə və qapıya zərbə. Qapıcı topu qaytarır. Daha bir zərbə. Tunar topu qapıdan keçirir. Qısa zaman kəsiyində və Tunar Əliyev təşəkkür edirik bu qol sevincinə görə. Yenidən oyunda bərabərlik var. Görüşün 18-ci dəqiqəsində hesab bərabərləşdi.
Əli Nəcəfli topu oyuna daxil edəcək. Yenidən Əli. Ziya topu irəli göndərir. Bəxtiyar. Sağlı oynayır. Ələsgərov. Sona qədər mübarizəni davam etdirirdi. Tunar. Ulduz sol cinahına hücum qurmağa çalışır. Tunar. Geri ötürmə. Hüseyin. İçəri öncə amma birbaşa qapıya. Zərbə təhlükəli alınır. Bugün Ulduzun heyətində fəal oyunculardan biridir Hüseyin Süleymanlı. Ziya. Fərahim. Daha bir içəriyə doğru ötürmə. Bu topa heç kim toxunmur. Və beləliklə ilk hissə başa çatır, qısa fasiləyə ayrılır. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər, ikinci hissə artıq başladı. Bəxtiyar mərkəzdən topu oyuna daxil edir. Ümid edirik ki, ikinci hissədə də bizi hər iki komandanın ifasında maraqlı, eyni zamanda bol qollu qarşılaşma gözləyəcək. İlk hissədə hər iki komanda bir qolla yadda qaldı. Vurulan qollara bir daha xatırlatmaq istərdim. Əvvəlcə Emin penaltinin dəqiq yerini yitirdi. Daha sonra həmin qoldan 6 dəqiqə sonra Tunar Əliyev hal-hazırda da topladı. Flaqman Məhəmməd bu dəfə bizə uzaq olan cinahda oynayır. Saçımdan qəşəng eləmişəm. Auto qapçı. Maraqlı epizod izlədik. Topu oyuna daxil etdi. Bu dəqiqələrdə hər iki komanda topa nəzarəti əl almağa çalışır. Bəxtiyar qapıya baxdı, amma səhv etməmiz Hüseyin'e dəyən top oyuna qayıdır. Hakim bu epizodda davam işarəsi verir. Bəxtiyar. Və hakim bildirir ki, top meydanı tərk etmişdi. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu oyundan sonra gəlin hücum izləyə qapıya. Zərbə top dirəyə dəyərək oyuna qayıdır. Hüseyin qapıya. Zərbə indirir. Hüseyin ikinciden topu oyuna daxil edir. Tunar yenidən Hüseyin. Neftçi oyuncuları topu qazanmağa çalışır. Uzaqdan daha bir zərbə. Bu dəfə də Hüseyin. Hüseyin Süleymanlı Ulduzun heyətində qapıya ən çox zərbə indirən oyuncudur. Bu oyundan gedir söhbət. Geri götürmə. Əbdülxaliq topu irəli vurur. Sol cinah doğru ötürmə. Oktay. Tunar. Neftçi Flaqman topu uzaqlaşdırmağa çalışır, amma Ulduz hələ ki hücumunu davam etdirir. Qapıya zərbə yox, alınmır. Hüseyin'dən zərbə gəlir və gol.
Topu saxlamadan qapıya göndərir. Hüseyn Süleymanlı nəhayət öz hissəyinə çatır. Həm birinci hissədə, həm ikinci hissədə artıq dəfələrlə qapıya zərbə indirmişdi. Bu dəfə dəqiq zərbə ilə gözəl qol vurur. Vurulan o gözəl qolun təkrarı bizə bir daha təqdim olunur. Sol ayağı ilə saxlamadan topu qapıdan keçirir. Hüseyn adaşına ötürmə verir. İçəriyə doğru ötürmə qapçı. Topu irəli vurur. Abdülhalik Müşfik topu qarşılamışdı. Emin. Top Emin'dədir. Hüseyin. Oktay. Hakim devam edir. Yeniden Oktay. Emin'e karşı mübarize aparırdı. Elay. Elay uzaqdan qapıya zərbə qapdı. Abdülhalik topu irəli vurur. Emin. Çevrildi. Ona karşı rakibin iki oyuncusu mübarize apardı ve hakim qayda pozuntusu qeydə alır. Elay Kəlbiyev. Elay Kəlbiyev topu oyuna daxil edəcək. İrəliyə və nələr baş verir hesab yenidən bərabərləşir. Emin Kazımov topu qapıdan keçirir. Amma Abdülhalik burada etiraz edir. Təkrarı bir daha biz izləyirik. Daha da yavaşladılmış şəkildə baxsaq. Araz Əliyev bugünkü oyunu izləyənlər arasında Neftçidman klubunun U14 komandasının baş məşqçisidir. 2-2. Cahit İsmailov sol ayağı ilə topu birbaşa qapıya təhlükəli zərbə vurur. Gözəl qol izləyə bilərdik. Sili qapı var. Dün Əylənsi 15 liqasında zirə qol vurdu Sabahın qapısına. Qapısının gözünə gün düşürdü. Çok mesafeli. Burada Flaqman heyətinin qapıcı dəyişikliyi baş verdi. Əli Nəcəfin əvəzinə Səid Əliyev oyuna daxil oldu. Top meydana. Tərk Sonuçta edir. neçə dəqiqə demişdik alır? Az qalır. Hörmətli futbol azarkeşlər artıq görüşün sonlarına 25. doğru gedirik. Hər iki komandaya gözəl oyuna görə Bir dəqiqə olmadı təşəkkür edirəm, amma rubrika sadiq qalaraq hər komandadan bir nəfəri oyunun ən yaxşısı seçirəm. Ulduzdan Yo, yo, yo. 5 nömrə Hüseyn Süleymanlı, Aynen. flaqmandan isə 66 Məhəmməd Vəlizadə. Sen vaxtı. Emin Kazımov isə vurduğu 2 qolla növbəti PlayStation rubrikasına Bak, bak. vəsqəni 25, təmin etdi. bu da 5, Sağ 30. olun və ən əsas odur ki, sağlam olun. Artırmadı yani. Ölçemiyoruz malzemeyi.